Salam dostlar, hər birinizi PowerPoint'in 8-ci dərsində xoş gördük. Bugün dərsimizdə biz insert menüsünə başlayacağıq. Insert menüsünda müxtəlif cür başlıqlar yer alır. Həmin başlıqlar slides, tables, images, illustrations, add-ins, links, comments, text, symbols və media hissəsidir ki, biz bu hissələrdən başlıqda yəqin ki 3 tanəsinə baxarıq. Ya da vaxtımız azarsa, əgər digərlərinə də baxarıq. Başlayaq vaxt itirmədən. Birinci hissə slide hissəsidir dostlar. Slide hissəsində burada oxşar arası var. Oxşar arasını aşağı elədiyimizdə gördüyünüz kimi burada belə bir pəncərə açılır. Həmin bu pəncərə ilə biz burada slide hissəsindən tanışıq. Yəni home menüsünün slide hissəsi ilə tanışıq. Ancaq yeni bir də həmin bu hissəyə qısa məlumat verim. New slide hissəsində bu yuxarıda gördüğünüz iki hissəyə ayrılır New Slide hissəsi. Yuxarıda gördüğünüz bu hissəyə sol düymə ilə sıxmaq vasitəsilə yeni bir slide aça bilirsiniz. Hansı ki, həmin slide, hansı slide seçmişdirsə, həmin slide ilə eyni formada olur. Yəni, onun xüsusiyyətləri ilə eyni xüsusiyyətlərdə olan slide-ları bu formada aça bilirsiniz. Ancaq əgər formatı dəyişdirmək istəyirsinizsə, New Slide bu oxşarası olan hissəni sıxaraq aşağıdan sizə hansı lazımdırsa həmin onu təyin edib öz prezentasiyanıza çağıra bilərsiniz. Növbəti isə Table hissəsidir dostlar. Table hissəsindən biz slaydımıza cədvəlləri gətirə bilərik, cədvəlləri çağıra bilərik, onları öz slaydımızda yerləşdirə bilərik. Burada cədvəlləri daxil eləməyin bir neçə yolları var. Buradan istədiyiniz qədər sətir və sütunlara seçərək daxil edə bilərsiniz. Insert table deyərək burada sütunları və sətirləri deyib, məsələn 5 sütun, 2 sətir deyib, OK dediyimizdə 5 sütundan və 2 sətirdən ibarət olan cədvəli, table-ı bu içəri daxil edə bilərsiniz. Eyni zamanda burada draw table vasitəsilə özünüz cədvəllər seçə bilərsiniz. Cədvəllər seçə bilərsiniz. Onları böyüdə, balcalaşdıra, formalarını verə bilərsiniz. Və axırıncı bir hissə var. Excel spreadsheet var və bu vasitəsilə siz Excel-dən bura cədvəli çağıra bilərsiniz. Baxın. Həmin bu sheet üstə gəlirik. Yerini dəyişdirmək istəyirəm. Aha. Xeyr, bu deyil. Deyil, dostlar. Table, Excel, spreadsheet dedik və gördüyünüz kimi Excel-in həmin bu sheetini burada atılıb biraz böyüdək. Yəni, bunlar Excel ilə eyni funksiyaları yerinə yetirir. Ancaq sizin slaydınızın üstündə həmin bu işləm görülür. Yəni, məsələn, necə eləyək? Məsələn, buraya yazaq 6, aşağı yazaq 3 və burada Excel-də təbii ki, öyrənmişik biz bunları. Bərabər də qoyaq. Yazırıq 6 plus 3. Bərabər dedik, gördüyünüz kimi 9 hesabatı və oraya yazdı. Və kənarda bir dəfə sol düyməni sıxsam, həmin bu hissə gördüyünüz kimi Excel-in xəttləri olaraq qalacaq və buradakı hesablama da həminki qayda ilə aparılmış olacaq dostlar. Və cədvəllər hissəsində bu qədər. Buradan cədvəlləri daxil etməyi və onların necə işlədiyini öyrəndik. Növbəti isə images hissəsidir və images hissəsindən şəkillərin daxil edilməsini və onların dəyişdirilməsini öyrənəcəyik. Birinci isə də pictures hissəsində biz şəkil daxil edə bilərik. Buradan seçərək şəkillərimizi daxil edə bilərik. Məsələn, hər hansı birini seçək, bunu seçdik və insert dediyimizdə gördüyünüz kimi şəkil daxil etdik. Bu, hansı ki, kompüterin screenshotıdır. Növbəti isə Online Pictures-dir. Online Pictures-lər tam lisensiyalı formatlarda işləyir dostlar, başqa formatlarda işləmir. Məsələn, həmişəki qayda ilə yenə necə yazaq və axtaraq və hər hansı birini seçərək insert dediyimizdə görəsik ki, bizim slaydımıza həmin şəkili əlavə etmiş oldu.
Biraz gec olur deyəsən. Ancaq gözləyək. Aha, əlavə etdi dostlar. Buradan ölçülərini kiçik də, böyük də, formatını dəyişdirə bilərsiniz. Növbəti hissə screenshotdır. Screenshot, screen clipping dedik və məsələn bu hissəni screenshot eləyərək həmin prezentasiyanıza daxil edə bilərsiniz dostlar. Foto albüm nə işə yarayır? Yeni, yəni burada foto albümlər yaratmaq üçün istifadə olunur. Burada nələr var? Niyə foto albüm deyək məsələn? Yəni burdan hardadırsa həmin onun yerini seçirsiniz. Yəni hardan daxil etmək istəyirsiniz, onu seçirsiniz. Bura tekst daxil edə bilərsiniz. Pictures layout, fit to slide, yəni slide'a fit etmək, yəni kənarlarına, bu kənarlarını onun üzərinə uyğunlaşdırmaq üçün istifadə olunur. Bu hissələrdən bu qədər dostlar. Bir də biz burada gördüyünüz kimi cədvəl açdığımızda yeni pəncərələr açılır. Burada design və layout hissələri açılır. Bunlar barədə qısa məlumat verim sizə. Gedir, yəni başlıqların olması və baxın, başlıq hissəsi rəngi dəyişir. Başlığın olub-olmaması üçün istifadə olunur. Total row, yəni aşağıdakı sətirin total hissəsi, yəni cəmləyib yazmasıdır dostlar. Banded row, yəni ortada olan həmin o keçidli olan sətirləri silmək və yaxud getirmək üçün istifadə olunur. First column, yəni birinci necə deyərlər, birinci column, Azərbaycan dilində nədir? Birinci sütunu olub-olmamasına təyin etmək üçün istifadə olunur. Last column sonuncu sütunu. Banded columns isə necə ki sətirlərdə olan həmin bu keçidlər varsa var ki, həmin onları sütunlarda tətbiq etmək üçün istifadə olunur dostlar. Buradan biz cədvəlimizin tipini müəyyən edə bilərik, hansını istəyirsə seçə bilərik. Shading tərkibində olan hissələrin rəngini dəyişdirmək üçün istifadə olunur. Borderlər sərhədlərini təyin edir. Effektlər isə həmin hissənin necə görünməsini təyin etmək üçün istifadə edir. Məsələn, gördüyünüz kimi bu formada saldı. Quick Style nə işə yarayır? İçərisində yazdığımız yazıların formasını dəyişdirmək üçün istifadə olunur dostlar. Hər hansı bir yazı yazsaq, gördüyünüz kimi həmin formada yazılmış oldu. Yəni, bu hissədən rənglərini dəyişdirə bilərsiniz və s. Pen Color, bu hissə dostlar, həmin hissədə yazılan xəttlərin, baxın, məsələn, bu hissəni qırıq-qırıq xəttlərlə eləmək üçün, yəni, aranı seçirsinizsə, həmin hissəni qırıq-qırıq xəttlər eləmək üçün istifadə olunur. Burada mən çox seçdim, ona görə istifadə olunur. Draw Table cədvəlin, məsələn, hissələrini artırmaq üçün istifadə olunur. Məsələn, bu hissələrdə mən istəyirəm ki, xəttlər çəkilsin. Burada başqa bir cədvələdə olsun, belə olsun, belə olsun. Yəni necə istəyirsiniz, həmin formada cədvələr silə bilərsiniz. Eris dediyimizdə baxın, gördüyünüz kimi haranı istəmirsə, o hissələri silə bilərik. Məsələn, bu xəttləri silirəm və hamısını bir-birini birləşdirirəm. Layout hissəsində nələr yer alır dostlar? Layout hissəsi gördüyünüz kimi biraz uzundur. Bunun üçün bununla gələn dərsimizdə tanış olacaq. Və layout-a tanış olasıq və insert menüsunda pictures dediyimizdə və hər hansı bir şəkil əlavə etdiyimizdə yenə burada format pəncərəsi açılır. Bu format pəncərəsi ilə biz əvvəldən tanışıq. Onun üçün burada bəzi şeyləri deyəcəm sizə. Tanış olduqlarımı deməyəcəm. Bəzi tanış olmadığımız hissələri deyəcəm ki, bunlarla da tanış olaq. Bunun üçün gələn dərsimizdə tanışasıq dostlar. Əgər bugünkü dərsimiz bu qədər, nələrə baxdıq, insert menüsündəki slides, tables və images hissəsinə baxdıq. Table-ları əlavə etdiyimizdə qarşımızda açılan design və nə pəncərəsi idi? Design və layout pəncərəslərindən danışdıq. Design-ə danışdıq, layout qaldı. Əgər dərsimiz sizin üçün yararlı olduysa, bəyəndiysəniz, aşağıdan like etməyi və mümkünsə paylaşmağı unutmayın. Gələn dəstədən xəbərdar olmaq üçün bu hissədən kanalıma abunə olmağı və buradan hissədən də sizin üçün ayırdığım video ilə tanış olmağı unutmayın dostlar. Gələn dərsimizdə görüşərik. Sağ olun.